Əlilliyi olan şəxslər adından deyə bilərəm ki, bizim istədiyimiz sadəcə bərabərlikdir. Yəni Şuşaya getmək idi məqsədimiz. Şükür Allah, orada getdik, çatdıq. Hörmət qoyurlar adıma. Məlumatı da şəhidimizə görə hörmət qoyurlar. Minnətdaram. Heç bir mərmərdən düzəldilmiş daş, heç bir qızıl lövhədə yazılmış hərif uşaqlar kimi, yəni o ataların adını heç kəs ucalda bilməz. Qazilər, veteranlar, ümumiyyətlə hərbi qulluqda, yəni bizim vətənin keşiyində duran şəxslər bir növ o şirkətlərin fundamentinin, yəni yaradan insanlardır.